Salam, hər vaxtınız xeyirli olsun, əziz və hörmətli izləyicilər, sizlərin hər birinizi xoş gördük, əziz dostlarımız, əziz böyük ailəmiz. Bugünə olan birinci videomuzu çəkirik, çəkilişimiz həyatımızdadır, bugün də həyatımızda. İki baş xırda boynuzlu qurbanlıq heyvan kəsiləcək. Bizim xeyriyyə işlərimizə 4 ildir durmadan yardımlar edən gözəl xeyriyyəçi insanlarımız tərəfindən. Deməli, qurbanlardan birini Rusiyanın Sankt-Peterburq şəhərində yaşayan əslən Ağdam rayonunun mərzili kənd sakini, bacısı, balası dünyaya gəlib. Gözəl, əziz balamız, əziz balamızın dünyaya gəlişi münasibəti ilə dayısı tərəfindən qurban kəsilir. Allahdan arz edirik ki, əziz balamızın gəlişi o nəsilə gözəl uğurlar gətirsin. Dayısına gözəl uğurlar, gözəl işlər qismət eyləsin inşallah. Və digər qurbanımız isə, dəyər dostlar, Rusiyanın Urunqoy şəhərində yaşayan, adını çəkilməsini istəməyən bir şəxs tərəfindən kəsilir. Allah hər iki qurbanımızı qəbul eləsin. Nə niyyətləri varsa, inşallah Allahımız o niyyətə çatdırsın. Hər zaman olduğu kimi qurbanlarımızı qaryağdı kişi tərəfindən kəsiləcək və Akif isə ona kömək edəcək. Sabahınız xeyir qaryağdı kişi, Allah sizi yormasın inşallah. Sabahınız xeyir, Allah qəbul eləsin. Təşəkkür edirəm. Nə niyyətləri var, Allah qala o təzə dünyaya gələn evladın gözəl günlərini görsün. Amin inşallah. Əziz dostlar, hesabımıza göndərilən yardımlar da var, onları da səsləndirək inşallah. 1000 rubul Nijni Novqorod şəhərindən Cəllabat rayonunun Üçtəpə kənd sakini yolluyub Şahlar əmi üçün. 3 manat Aqsulu Mirdamət qardaşım. Deməli, 3 manat Aqsulu Mirdamət qardaşımız yolluyubdu Emin qardaş üçün. Allah canını sağ eləsin. 500 rubul Tərtərli həkim qardaşım. 500 rubul Tərtərli həkim qardaşımız yolluyubdu Şahlar əmi üçün. 6000 rubul Cənəblu qardaş yolluyubdu. 6000 rubul Cənəblu qardaşımız yolluyubdu, dəyəri dostlar. Bu günlərim Namiq qardaşın qonaq otağına xalça alacaq. 6000 rubul, 1000 rubul Gədəbəyli alim qardaş. 1000 rubul Gədəbəyli alim qardaşımız yolluqdur. Bax, bugünkü kəsilən heyvanları təsərrüfat işçilərinə verəcəyik. Qurban əti ilə bərabər də dəyərli izləyicilər çörək paylayacaq o insanlara. 10 manat Sumqayətdən Əli qardaş yolladı. 10 manat Sumqayət şəhərindən Əli qardaşımız yolluyub. Ruslan üçün 2000 rubul Gədəbəy sakini Elzan balamızın adından göndərildi. 2000 rubul Gədəbəy sakini Elzan balamızın atası yollamışdı. O gündən yaddan çıxıb səsləndirməmişdi. Maşınımızın krediti üçün. Allah cibinizi dolu, ömrünüzü uzun etsin inşallah. Dəyərli dostlar, əziz qardaşlar, dünənlərim təmizlik işi aparmışıq. Yerdə yarpaqlar görürsünüz. Hələ tələsməyin qərar verməyə, çünki bu yarpaqların qurumağını gözləyirik ki, yəni qurusun, bir gün, iki gün gün vursun, yükü yüngül olsun ki, aparıb kənarda odlamağa. Bəli, üzümümüzü bağımızın həm yazda, həm payızda təmizliyinə başlayır. Ha, kəsin, kəsin, qardaş, kəsin, kəsin. Ruslanlı öz təmizlik işlərini görür. Hər kəsdən xahişim odur ki, videomuzu bəyənib, videomuzu paylaşasınız, dəyərli izləyicilər. Videolarımızı son 2-3 gündür ki, çox gözəl şəkildə bəyənirsiniz. Videolarımızın bəyənməcə baxış sayı da artır. Baxış sayı da artanda izləyici sayımız çoxalır.
Her zaman olduğu kimi, her dostlar, qurban kəsilməmişdən əvvəl bir partiya, yəni yer təmizlənir, sulanır, süpürülür. Bax, stolumuzun üstü nə qədər təmizlənir və qurban kəsilib qurtardıqdan sonra paraşokla, yəni yuyulur ki, həm qan qoxusu gəlməsin, həm də təmiz olsun. Bu işləri də Ruslan birinci partiyanı, yəni bax, bu hal-hazırda görüləni Ruslan həyata keçirdir. İkinci partiya, yəni tam iş qurtardıqdan sonra evdəkilər eləyir, yəni paraşok məsələsinin təmizci məsələsini. Amma bunları dönənlərim Erşan Mustafayev, bax. Dönənlərim özdə qolum ağrıya-ağrıya dəyərli izlədilər. Bu işləri həyata keçirmişik. Çünki təmizlik. Təmizlik imandan gəlir. Bunu inam, siz elə fikirləşməyin ki, əziz izlədilər, təmizləyirik ki, çəkilişdə qəşək görsənsin, tamaşaçılarımız desin ki, halal olsun Erşənə, qapı baca. Gül kimidir, and olsun Allaha, ona görə olunmuyor. Bu qapı, bu həyat 15 ildir belədir. 15 ildir. Çəkilişdə 4 ildir var. Yəni bu bizim qanımızdadır, bu bizim canımızdadır. Yəni bizi, əgər içimizdə, canımızda olmasa bu təmizliyi, heç oradan desələr ki, həyatını təmizləsənə bir 100 manat pul verəcəm, yenə o bizim içimizdən gəlməyəcək. Çünki bu içdən, bu daxildən gələn bir şeydir. Buna görə çox adamla məndən narazı qalır. Yardım etdiyimiz bəzi ailələr ki var. Amma qalmasınlar. Həqiqətən deyirəm, təmizlik gözəl şeydir. Bax, bizim keçmiş evimiz, dəyərli izləyicilər. Keçmiş evimiz. Ən azından da, ən azından bax, deməli, neçə il bundan qabaq. 2008-ci il. Bax, 2008-də vurulan aboydur. Dəhərlizlərdir. 2008-ci ildə vurulan aboydur. Neçə il eləyir? Hələ özdə hansı var aboy? Bax, baxın. Yer beton. Ev alçaq, ev üstü də gələk. Ev şah bulaq daşı ilə tikilir. Üstə gələk də çör hissə sıvanmayır və sıvaqdan da əlavə evin, bax, bu hissəni ümumiyyətcə günəş şüası tutmur. Patologdan da görərsiniz. Yəni, demək istəyirəm odur ki, indi çəkiliş var. Yəni, bunlar çəkilişsiz olan işlərdir. Bax, bu plakatdır. Görsən, keçən ilki plakatdır Ruslanın ad günündə, həm də silahlı qüvvələrin yaranma günündür. Qoymuşuq bura, inşallah gələn il. Allahın izni ilə gələn il. Bir də 2 il, 2 il olacaq. Bax belə. Birdən mən bunu ona görə deyirəm ki, birdən bəzi ailələrə irad bildirirəm. Özümdən asıl olur. O, yəni onu mən elə bilmirəm ki, elə çəkilişdə deyirəm. Birdən görsək ki, unudaram özüm ki, çəkiliş gedir. Çəkilişdən qabaq da deyirəm, amma bəzi hallarda tamaşaçılarımız tərəfindən görürəm ki, irad bildirilir. Adı da, bax, adı heç nə, burada nə var ki, qeyri adı? Qarğıdır, baxın, sıvaqsız, görsünüz, sıvaqsız təmiri, heç bir təmiri olmayan bir binadır. İndi baxın da, burada görün bir əlavə nəsə, görürsünüz, görmürsünüz. Qış əyəqqaplarıdır, yığılıb bura, nə bilim, işləməyən bəzi havadanlıqlardır, bu isə ümumiyyətcə hasar uçardı, yəni mənə aid olan. Özüm usta olmasam da, amma bütün dirdiləyim var, dəyərli dostlar. Dirildən tutmuş Lagondiyə qədər. Nə bilim, çox şey var. Bu da bizim palma ağaçlarımız. Güllərimiz. Bu da bizim toyuqlarımızın
deyir. Gəlin, gəlin, gəlin toyuqla. Qoy gəlsin də bağa. Yoxsa çatmırsınız? Mamam deyir. Ha, mamam deyir, çıxır. Sərhəd pozula bilər, dəyərli izləyicilər. Güllana Göyəkif. Sərhəd bağlıdır. Kənddir də dəyərli dostlar. Kəndin yaşayışını sizə göstərirəm. Kəndimizin yaşayışı. Bu da Akibin Matagonudur. Bu Matagonla sağlığına min qismət. Kişinin oğlu gözəl dolanır. Yəni ləzzətli dolanır. Mən də olub Matagon 20 gün 20-25 gündə mən işləmişəm Matagonu. Amma şəxsən mən bacarmadım. Həqiqətən çətin bir texnika imiş. Çox həssas, incə texnika idi. Nədənsə bacara bilmədim. Yəni bilmirəm, aldığım texnikada nasazlıq var idi. Tez-tez sıradan çıxdı və işlədə bilmədim. Ha ki, mənim materialım yadına gəlirdi. Sən materialım yadına. Ha? Sən materialım yadına. 20 gün oldu. Kiminki? Mənim materialım. Siyə satmışım da ne deyil? Qəcər etirama. Yox, yarım da deyil. Az olsun. 20-25 gün. Fermada işləyən vaxtı almışdım. Sən kimdən almışdın? Alaçadırlı əlvan deyirlər, nə deyirlər? Balada qara gətirdim. O materialı alanda mənim başıma bir oyun gəldi. Ona qulağa girən deyirlər. Deməli, qarı adamı, birdən ki, Allaha and olsun, Matagonun heç skorusunu yerini bilməyən adamam. Fermada işləyirəm. Yadımda, aldın yadımda. Fermada işləyirəm. Burada da 3 dənə fermadır. Hamısına tez-tez materiel lazımdır. Baxıram ki, materiel gəlir, ayda bunlara bir 50-100 manat pul verilir. Dedim, elə materiel alım mən özüm. Həm fermanın işini görüm, həm də elə özüm bekar olanda gedim xaltur eləyim. Tamam. Tamam haçsız o. Müsəlmanı həmişə tamam məhv eləyir. Nəysə, 400 manata özdə. Aşıq, Allaha and olsun, 400 manata. Dinama yakır, nə bilim, belə elə. Bu, çerez-çerez tapdım bunu satanı. Dedilər, ala çadırdadır. Bax, nədir bu? Seyid Elgiz. Seyyid Elgizlə getdim bərdiyə, dedim gedək Alaçadırıya, material var, onu almağa gedəcəm. Nəysə getdik, bu materiala baxdım, dedim mən, yox, bunu hələ 400-ə mağa ucuz satıb. Yaxşı material. Ay, həqiqə yaxşı material, prosto işlədə bilməm, də başım çıxmadı. Bunu ətün yuxarı aldım. Söhbət nədə, işte. Nəysə, bu materiali danışdıq, dedim qardaş, çox gözəl, da elə soruşmadım bunu. Yaxşı ağa verin, çünki telefonda danışmışdım, şəklinizi anlatmışdı. Dedim, əladır, şey, başı, bu bir heyvanı biraz aralı qoy, sağa qurban olun. Maşallah, Hakimin heyvanları. Kişinin oğlu, Hakif. Allah sənə atana rəhmət eləsin. Ölənlərə eləmədi, təmiz heyvan saxlayırsan, qardaş. Allah köməyin olsun. Nəysə, Akif, çək iş başını. Bununla bu Alaçadır kəndi yoxdur. Danışdım, dedim qardaş, çox gözəldir. Allahım, amma səndən bir dənə xahişim var. Bu materiali aparaq bizim kəndə çıxır. Mən bunu sürə bilmirəm. Bir deyən ki, sürməmişəm.
Dedi, yox qardaş, mənim vaxtım yox. Dedim, qardaş, taksi səni gətirir, düz evinə də. Mən bunu öz asfaltla nə təsirim gətirir. Kənd yolu olar, sizin cəhənnəm. Dəyərsən ki, kənd yoludur. Nəysə, oğlan dedi, sağ hörmətim bu olar ki, bunu şeyə qədər, lider inşaatın qabana qədər sürəm, oradan en özünə aparasan. Aya, dedim, qardaş, valla billah, mən bunun skorusunu yerin bilmirəm. Nəysə, tərs şeydir. Güya oradan bura gəlmək uzaq başı 10 dəqiqə çəkərdi, sənin maşını götürüb bura gəldi. Gətdi qarı adamı, məni bu alaçadırı yol şey yoxdur, lider inşaatın qabana qədər. Dedim, qardaş, nə inədim, mümkün olmadı da. Dedi, siz qardaş, sizdən qaytarım materiali. Mən də istəmirəm materiallardan çıxsın. Dedim, heç olmasa bunu bir skorsun var ürgətdə. Dedi, elə deyil, ancaq arxaya versin. Kamaz kimi. Aha, bax, Quranan da olsun. Nəysə, Elgizdən arxamda deyanıbdır. Elgiz, bu, şey Elgiz. Deməli, qardaş, otdum materiələ. 1-2, şeyə verdiksən səndən, nədir bu? Skors. Aya, materialin qaba qalxır əllər yuxarı. Muftasız versən də. Hə, mufta nə biləm, elə verirəm, eləyir. İndi gedirəm, inan Allaha, məni bir həyatdan bazı. Məni bir həyatdan bazı. İndi qara qayıtsanma ki, mən buradan bax, bu sürətlə nəsə dönəcəm kəndə. Bu Elgiz də arxamıza gəlir, Elgiz də mənə marqat verir. Arada bir çönüb baxıram ki, Elgiz gəlir. Elgiz də mənə marqat verir. Mən deyə biləm, Elgiz deyir ki, tez sür, tez sür. Sən demə, bu da deyirim ki, yavaş sür, yavaş sür. Aya, indi bilmirəm, o, bax, o yadımda deyər, üçüncü skorsdaydı, dördüncü skor. Biz onu biləm, materiyanın dalından elə bir gəmi gedir. O paravoz gedəndə tüsü çıxır. Saxlamağa öyrədin mi bax? Allaha and olsun, bir dənə torumuzu göstərirdi. Allaha qurbanım, vallah mənə o vaxtı mükafatımı onda verdi ki, asfaltdan kəndə dönəndə Ağdamdan bəri bir dənə maşın gəlmədi. Bax, oğluyun canı, Ruslanın canı haqqı, bilmirəm, 30 gəlirəm, 40 gəlirəm, gəldiyim sürətdən də girdim kəndə. Bax, ya Həzə Marketin qabağında heç kim yox idi, ya heç deyilə bir yolum məndən ödəri boşaltmışdır, arası oldu. Nəyəcə, gəldim, Framoy kəndin içinə bir dənə yatırmağa bilirəm. Ki, örgədətdə yatırdım da nətər, şeylə idi dərsən, haçar nə idi. Nəyəcə, gəldim kəndin içində yatırdım. Aya, çahaniyə düşdüm, hamı məhətlər qaldı ki, tonuya bax, materiələ bax, sən materiələ sürəsən bala. Nəysə, bunu göstərməliyəm, bir reklam eləməliyəm. Elə bir şey almışam da, qalim vakil almışam, materiələ o üzrünə keçirəm, bu üzrünə keçirəm. Amma həqiqətən də materiələ qəşəm materiəl idi. Nəysə, indi bunu xoddivəyə gəlmək lazımdır axı, xoddamağa bilmirəm. Nurpaşanı axtardı, tapdı, Nurpaşaya kömək elə bunu xoddaya aparım evə. Nəysə, Nurpaşa biraz örgətdi, gəldim evə, gecəni səhərə qədər yata bilmədim. Materialin o yüzünə keçirəm, bu yüzünə keçirəm, o yüzünə keçirəm, bu yüzünə keçirəm. Allah haqqı, aşıq. Nəysə, səhər-səhər getdim materialin işə, Allah rəhmət eləsin, Yaşar əmiyə. Allah rəhmət eləsin. Rəhmətlidir də, bu nədir qüdrət kimi, tırr-tırr, səhərə göz asılmış, saat da 5-də gedirəm axı işə. Qapıya, promoyda materiali qapıya salıb, rəhmətli Mercedes-i salıb qapıya, darbazanı bağlamırdı. İndi mən materiali darbazanın geri başmışam, materiali salmışam qapıya, təzdən darbazanı içərdən bağlamışam, ya materiali ya kimsə qutlalıyır. Aha, Ceyhun da dəcəldi. Uşaq vaxtda vaxtı da Ceyhun elə bil, uşaq vaxtı dəyişət. Ceyhun durdu, gördü ki, qapılarından materiali, dedi, bu kimini dedim mənim, dedi, yalanlanırım, dedi, mən vallahi mənimdir. Dedi, ver sürüm, dedi, mən sürmək nədir, bunu mən ömür boyu sürmək yox, heç kimi əlini vurmağa qoymaram. Ceyhun dedi ki, sən o materialdan xeyir görməyəsən. Uşaq idi, Ceyhunun da yaşı 14-15 yaşı var idi, 13-14. Yəni, dediyi kimi doldu, sağ olsun, elə qabaq görən idi. Nəysə, bu materiallə birinci günüdür çıxmışam işə, Akif. Gəlmişəm sizin o Hindistan astronotkanıza. O vaxtı, Allah rəhmət eləsin, rəhmətli. Heydər Əliyev Ağdama gedirdi, yolu zadı, bütün polislər zadlar da təmizləyirdilər. Hamını çıxardılar, materiallər cərgə ilə hamısı qalıqdı şeydər, Bərhudar dayan tükkanın qabanında. Nəysə, bir dənə bir yuxarıdan bir böyük rütbəli bir adam gəldi, qaya maşınla, saxladı bu materialləri görəndə. Düşdü, oradakı polisə dedi, deyilə, bu nədir belə, Hindistan astronokası noxşuyur. Elə, o vaxtdan adı qalıb Hindistan astronokası. Nəysə, birinci günüdür, çıxmışam bura işə. İndi, sevindiyim mən ölləmdən, hə? Bu qonşum Sultan da Allah sağını sağ eləsini, qiymətləri qəşək bilirmiş.
Gəldi, hava da yağışlı havadır. Biraz yağışlı havadır. Hə. Dedi gedək Yaşarın yem satan Yaşar yoxdur axı. Hə. Avdonlu. Hə, dedi gedək oradan biraz yüngül varı, yüküm var, onu gətirək, aparaq bizə. Onda da navestdə qalan vaxt idi, qonşu. Hə. Yüngül varı sən demə ton yarım imiş. Mən də biri hələ birinci işim də siftə materialdan siftə almamışam. Ha dedim başdı. İndi materiallə sevinə-sevinə gedirəm. Ayağı da barada qarmaqlar. Bu Sultan gətirdi. Ay, neçə tay arpa, neçə tay kəpək, materialı opşim da xırtdəyənə qədər doldurdu, özü də oturub materialın təpəsində. Nə söz edək? Quran haqqı yenə deyirəm, hələ materialın mən skorslarını öyrənməmişəm. Hələ bir sutka tamam deyil də sutka. Bununla da özə hardan gəldi Akif? Sən o yol çox getmisən də nə? Bu Akif müəllim, rəhmətli Akif müəllim tərəfindən gəldim kanal. Bir də falçı axı oradan Feruzlərin düz döngəsində bir eniş bir yox qalxış var. Gəldiyim sürətlə, də o enişə düşdüm. O sürətlə də materiel qalxmaq istəyirdi. Yük çox. Materiel qalxa bilmədi. Mən də skorusu dəyişə bilmirəm. Materiel əllər yuxarı qalxdı. İncavardan aşmadı. Nə isə materiel skorusu dəyişmədən dala-dala qayıtdı. Axı karakolan dağdır. Nə isə bir təhər Sultan arxasından itələdi. Apardım yükü boşaltdım. Sevinə-sevinə gələrəm. Bax bu kifayət xala da yadımdadır. Qonşu kifayət xala. Materialın səsini eşitdi, eşitmişdik. Qışqıra-qışqıra deyik, sağla-sağla bizim topu qazımızı apar, doldu gətdi. Elə bu topu qazını gətdi, materialə qoydu, eşitsəydi, Pənah müəllimin evinin yanına çatmaz. Gördüm bu, ayağımı atdım muftuya, muftu nəzir? Materialə görsək, geçmir. Nəysə, ənin bir müsibətlə 3 dəfə, 4 dəfə onun şey, karafqası dağıldı. Seydə bir usta var, adını deyəcəm. Ala çadırdı. Adını deyəcəm. Ələskər. Ələskər, ay Ələskər. Görsən materiyal sürənlər hamısı. Hə. 2 gün getdim onun qapısında yatdım. Zafsas tapılmırdı. Nəysə, dedim, yox, bu mənlik deyilmiş. İncə sənətdi. Gərək onun başını çıxar. İncə texnikadır. İncə texnikadır, gərək başını çıxıyı, qonşu. Birdən ikiyə materiyal sürmən adam durub yüksə gedirəm. Nəysə, maraqlı episodlarımız çox olur. Akifdə 20 il varmı Akif səndə? Olar, hə. Elə çox olan şəhz olmaz. Hədə arada turlarım getdim, şirkətə genə qayıt. Deyirəm də, yəni ümumiyyətdə mən gözüm açıb sənin materiyasını hə görmüşəm. Hə. 38 yaşım var, onun deyək ki, 4 yaşım yadımda deyil. 4 yaşımdan bəri yadımdadır nə olub. Mən səni gözüm açandan materiyasını hə görmüşəm. Öz Akifin qarədən bir indi mülayimləşdi. İndi cavan vaxtı bir xəsiyyəti var idi. Elə bil tutaq ki 2-5-ə un alıb gətirmisən Akif materialini. İndi bunu bir nəfər götürə bilmir də. Deyirsən ki Akif köməyə. Əlat qoq, deyir mən səhv fəhləşdirmirəm amma. Səyləmirəm. Səyləmirəm. Olan deyir. Yaxşı gəlmişdir orada sən. Mən olan deyirəm Akif. Niyə boynun alırsan? Mən onu heç kim eləmirəm. Eləmirsən də Akif. Demirsən amma fəhləşdirmirəm amma yükünü boşla. Yox, yadından çıxıb, indi elə qəşə gözüm boşaltsın. Səməndər, rəqabət gözəl şeydir. Səməndər meydana çıxandan sonra materiallərin çoxu qarədəndir. Özünü sanki hansısa bir rayonun şahı hesab edirdi. Materiyal sürənə düşmək olmurdu. 37 tənə materiyal aldın. Materiyal sürənə deyirdin, qaqa, nə olar, köm elə deyir də, mən fəhləşdəmir, mən materiyal şoförüyəm. Səməndər gözünə döndüm, gələndən sonra hamının işini əlatdı. Hə, bu hamının işini, elə səməndərdə nə tər idi? Ustan, gətir qoy bura, bax bura qoy, sonra tabletka gətir, tablet qansıda qoy. Onu gətir deyib, ör getmək olmasın, yer, qoy bura. Bunu yerə qoy. Biraz da bir kere aralı qoy. Yox aralı. Yine tort da gətsin, dənə. Qalmışdı. Hə, niyə qalmışdı? Ev şirniyyətlə doldu. Hə, yaxşıdır, Ruslan, da yaxşı da səyləmə, gət qoy bura. Yiyə görə də. Gət qoy bura. Da mən sana deməm mi o? Yiyə görə qoyuram, mən sənə. Hə, iyi 10 stik gəlir dənə, qoyun idi dənə. O nə iyi? Hə, Səməndər gələndən sonra, elə bir Səməndərə dedin Səməndər, gedə 2 tay arpan var, onu aparaq, düşürdək bizə. İstəyirdin ki, əlata Səməndər dedi, sənə başın xarab ol, sən niyə arpanı götürməlisən? Ondan sonra bunların bazarı öldü. Səhv deyirəm, maaş deyəcək, hə.
Ama açıbın işi olur bir hemşire. Açıb. Matres verenler. O bir tay, iki taya yok. Ben hiç kime demiyorum ki. Ama, ama 10 taya demiş. Öyle mi? Ya. Deyir rahmet Yaşar Amin, Səməndur Yuxudu 2 mən apar getirir. Deyirdim ha bak fəhləndi kafelerinde. Zəngeli gəlmi, yıxsın, aparın. Bir götürəndə o da düzdür də, nə qonşu? Bu bir tay deyil, iki tay deyil. 10 tay mənə tədik deyil. İndi adam var, məsəl üçün də, indi haqla da, indi akivi bəraət qazanmaq olar. Məsələn, deyir git, dərmanda 20 tay taxılım var. Onu getir. Bu bədbahan oğlu 20 tay yıxsın materi, təzdən gəlsin 20 tay boşatsın qapıya, çıxardır 2 dənə təhlih verir. Yox, adam da var ki, deyir ki, get orada 20 tay taxıl var, onu yığ getir. Fəhləzat buldu, da mənlikdir. İndi onu hamı eləmir axı. Verir buna, artıqlamasını verir, heyləsi də var. Mən xatır eləyən vaxtın, taksi vaxtda 07 ilə. Adın çəkməyəcəm, bir nəfər zəng elədi ki, ma, gedək bizim suları dolduraq, gələk. Nəysə, birinci günü gəldi, bu gətdi maşının bagajına, nə bilim, kanister qoydum, 3 rolu banka, nə bilim, fanta kutuları. Nəysə, bir risk etdim, bunun suyunu gətirdim, kim özdən içsək, 2 manata. Bir saatda gərək gözləyəsən, ha. Ən, özün bilirsən ki, qonşu, dərmanın dalında mümkün deyil, gedib sən oradan nahada su doldurursan. Nəysə, bir saat gözlədim, bu suları doldurdu, gətirib düşürdəndə 2 manat pul, təzdən gəlin maşını təzdəndən qurutmuşam. Əyəq altıdan tutmuş, bagaja qədər hamısı su olur da. Nəysə, bu ikinci reysi, ikinci reys, bir də dedi, getdim suya, da bunlara. Deməli, 2 manat pula danışmışıq, 2 manat verir. Maşının bagajına gətirib, yük yığır. Kanisterdən əlavə, bunu oradan düşürdəcəyi filan kəsdirə. Gətdi qabaq əyəq altıya da bu fanta kutuları, nə bilim, ora, bura, baçuq, maçu. Dedim, ay qardaş, bir dəqiqə insafın olsun, bir dəqiqə dayan. Bu, dedim, material deyil, bu maşın deyil, bu jüqlidir. 2 manata, mayla qayıt ki, sən öcək qudurdun, sən çörəyinə təpi atdın. Dedim, ay qudurğan özün sən, maya 100 manat vermirsən, 2 manat pul verirsən, 1 manat sən maya buradan çörək pulu verirsən. 1 manat benzinə gedir, 1 manat çörək pulu verirsən, onda benzin 60 qəpikdir. Dedim, ay başıb git, ya sənin xeyrin lazım deyil, ya şərin. İndi belə müştəri də var, amma elə müştəri var ki, sən deyən kimi. Deyil məni kimi. Şirvanda əqqası içməyəm yadına gəldi, açıb. Lakin tükkanı yəndə. Bəbirdin tükkanı bir öründə. Bəbir günü yox, ya Rəcinə. Bəbir... Yox, yox. Rafinin yanında şey işləyirdi. Nizami. Mən deyil, Şirxan marketin bir öründə. Deməli, Şirvanlı məktəbində bir ağdamlı İlqar var idi, onun oğlunu tanıyardın, İlqar. Nəysə, bir futbol oynuyor. Qar adam, bu krasovka ilə o qədər futbol oynuyor da, krasovkanın tikiləsi bir yeri qalmayıb da. Elə bir ət maşından çıxıb, o ət maşından ki, bəzi ətlər ki var, çıxır kələm dolmasından ki, çıxır qabanı, yəni maşın çəkə bilmir də, sürücü ətdir. Bu krasovka ilə 91-ci ildən 2005-ci ilə qədər futbol oynuyor. Da bunu tikmədiyim yeri qalmayıb da, nə? Orada da o vaxtı Məmmədəmin də işləyirdi, Nizami Gəncəvi, Məmmədəmin. 2005-ci il deyirəm, ha, pul 2005-də dəyişildi. Biri 20 qəpiyin əvəzi, biri 10 qəpiyin. Yox, yox. Məmməd... 20 qəpiyin əvəzi. İndi də, hə. Nəysə, manatlar təzə-təzə çıxıb. İndiki, bax, manatlar təzə-təzə çıxıbdır. İkisi də işləyir, 2005-də söhbət edirlər. Oturub onun krasovkasını tikirəm. Oturam, fikirləşirəm ayarla, mən bizi hardan vururam. Elə bil, cərrah. Birinci dəfədir, yox. Hə, yox, yox, işləyirəm. Əksüzənə dönüb, elə bil, belə deyək də, Allah göstərməsin. İki təkər motosikletlə gedib girmişsən şaqmanın altına, kaskasız.
Başın cırıq-cırıq olubdur, gəlləb cərrah ilə bunu tikmək istəyir. Tikməyə yetab. Deyirəm ay qara, mən bədbax bu bizi haradan vururam, bu cırılmaz. Özü də deyir elə tik ki cırılma. Deyir hər dəfə tikirsən bir həftə getmir. Deyirəm ay zalım olur zalım. Sən gedib bununla sutkanın 20 saatını futbol oynayırsan. Buna kasıbka dözər. Yox deyir sən canı bu dəfə elə tik ki dözsün. Nəcə bunu bir yarım saat tikdim. Fəxrəddin müəllimlə də bəbir oturub biz böyrümdə. Bunlar da baxır, gülür ki İndi maraqlıdır da görə bu krasovka nə tətik ki bu tərəfə çıxardacaq. Elə gəlsin ki yaxın olmayacaq. Hə. Deməli Nizami də işləyir qonşu. Nizami, Məmməd əmin, bir də 250-lik qız qalası da işləyir. Qız qalası. Hə. Elə bir şey var da, yəni qəpiyə əvəz eləyir. Nəcə bu qutardı, dedi borcum nə eləyir? Da ən aşağı pul Məmməd idi də, hesabın götürür. Dedim əyə bir Nizami ver. Dedi niçə? Dedim bir Nizami. Bir Nizami nədir? Nağardan ki 3 dənə tikiş vurdun lan. Fəxrəddin müəllim dedi ki buna. Dedi bəlkə elə Elşən özü sağ versin bir Nizami. Zalım olsun dedi bundan aşağı pul varsa. Da bu bədbaha 2 saatı burada əqqaf titirsən. Sənin demək materiel işin də birinci işin yaxşı gətməyib. Xalturan. Ha, əqqaf şimdi. Əqqaf. Ha, onu bilsən də nədən söhbət gedir. Əqqaf şimdi. Ona görə də Allahdan ürəyin düzdür. Allah təala deməli sənin çörəyin ayrı ürəymiş. Hər rədə faradı onu verdi. O tabletkan saylarınız üçün də nə açıq topu. Qonşu saylarınız üçün soymamış. Yaman çox danışıram mən. Çıxardım sonra. Deyirəm birdən çox danışaram izləyicilərimiz. Qının yaşa nə qədər danışır. Yox, xoşdur, yaxşı danışır, yaxşı deyirsiniz. Vaxta gedir də. Danışanda vaxta gedir. Qarı adamın yanındadır. İlk işimə ayaqqab tikəndə kəndimizdə bir polis əməkdaşı var. Keçmiş polis əməkdaşı. Bu elə bir qabaq ərəb çadırlarında axırana qalırdı. Bir gün işdə, iki gün evdə. Bu da bilmir də mənim ayaqqab tikənə. Mən də əskərdən təzə gəlmişəm. İndi potka götürmüşəm Arendiya. Ayı 3 şirvana. Burada ayaqqab tikirəm. Getmişəm bazarda nə bilim, bizdir, kəndirdir, lazım olan şeyləri almışam, müştəri axtarıram. Bu, həmən polisdə əlində 4-5 dənə zəmbil, o zəmbil də nətər zəmbil, elə kimsə pay verdi, özü pulu ilə almırdı. Gecə axarana qalırdı, biri nə bilim, heyva verirdi, biri nar verirdi. 4 zəmbillə gəlib, saatlarla dururdu orada tükkanın qabandakı bir müftə maşını olan gələ evə. Özü də onda bir xəsiyyəti, yaxşı bir xəsiyyəti var idi. Tutaq ki, mən onu maşına götürmüşəm. Gəlləm evimə də. Onda evi mənim evimə bir 500-1000 metr aralıdadır. Yolda düşürdən. Yolda düşürən deyir ayıb olsun sağ. Sən əgər məni burada düşürəcəksən, niyə maşına mindirirdin? Yəni hamıdan umurdu. Bu gəlib otururdu saatlarla maşını gözləyirdi. Bir gün səhər-səhər işləyən bu da işdən çıxdı, gəldi. Əlində 4-5 dənə cəllabat zəmbili. Madəlsən ya Yox, sən burada nə edirsən? Baxdı ki, qabağımda balaca stol, tabletka, mobletka. Dedim, bəs mən də burada ayaqqabı tikirəm. Dedi, lap yaxşı. Mənim, dedi, bir iki dənə ayaqqabım var, gətirəcəm onu, tikərsən. Ha, bu ayaqqabıda nə qonşu? Sən demə buna, o vaxtı Rusiyada əskərdə olanda özü ilə gətirib. Əskərdə yox, orada xoş işləyir. Əyir, özüm zarafata deyirəm. Ayaqqabı polis ayaqqabısıdır. İnan Allaha, inan Allaha. İndi bu ayaqqabı tikənlər yaxşı bilir. Sapojnik qardaş gülürək mən danışdırsam. Çünki qardaşlar Rusiyada sapojnik işləyir. Mən bilirəm o ayaqqabıları tanıyıram. Nə tər ayaqqabı? Dəridir, amma möhkəm ayaqqabı. Axdığı da elədir ki, axdığına inan Allaha elə bir... Nə bilim, Yerzaboy sapoğunu aldı. Nəysə, mənim də təzə işləyirəm də nə? 2 dənə... 2-3 dənə bizim var. Oğlan. Hamısını qıracaq. Bu ayaqqabını elə bir səhər getdi mənə. Dedi bir suyun ismindən çıxanda gəlib götürəcəm. Bu patinkaya baxdım. Dedi bunu kruknutik. Dedim mənim gözüm üstə. Bizi vurdum qonşu, biz üzümə qayıtdı. Buna biz girər. O da siftəmdir dana, dedim mənə yoxu, bunu mən deysəm, mən buna tikə bilmirəm, biz girmir, bu mənim işgüzar nüfusuma xələl gətirər,
klienti kaçırdan. Bunu neyin bahasına olur deyməliyəm. Əhqabını da kuruqunu 5 mənmədə tikirik. Kuruqunu. Neyse bizi vurdum. Biz dedi yox, başımı kessin, yerdaldan çəkinə vurarsan. Oturdum fikirləşim ki bunu nətər eləmək olar. Əlavə birdən də biz var. O birini ilgəhlidir, üçü ilgəhli. Biri ilgəhsiz. Neyse bu ikinci bizi vurdum. İkinci biz də üzümə qayıtdı. Bölümdə də pletkam var. Plətə. Özüm düzeltmişim. Qəşək plətədir. Neyse oturdum fikirləşdim ki bunu ancaq bu yolla eləmək olar da. İkinci bizi qızdırıb. Qıpqırmızı qızardıb. Deşmə. İki dənə deşiyi açıb. Elə. Neyse bunu bir yalan olmasın. Bir 6-7 saatda bunu bir, bu variantla bizi qoyuram 10 dəqiqə kimi qızıb, 2 dənə tez deşiyi açıram. Bunu bir əni bir müsibətlə titdim, başa çatdırdım. İndi mən öz xəyalımda fikirləşirəm ki, indi bu fikirləşəcək ki, bu iş çətin işdir də, nə? 5 məmmətə bir şirvan verim. Neyse bu bir suyunu gəldi, girdi potkoya. Həmin adamın qardaşı da böyrümüzdədir. Böyrümüzdə işləyir mağazında. Ayaqqabıya baxdı, dedi, bəh, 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 bəh. Dedi, sən sanki burada belə muncuq düzübsən. Ayaqqabında kuruqnu, yenə deyirəm, 5 mm-də tikir, amma normal ayaqqabıda, yəni belə şey yox. Bu elə bir trainoydu. Deyirəm, o ayaqqabılar çətin ayaqqabı. Elə bir maddə desəydi, bunun borcu nə eləyir, deyərdim, Seyid, valla, adınca dedim yavaş-yavaş. Deyərdim ki, elə bir Seyid. Valla ayaqqabını 5 mm-də tikir, amma bu elə bir divaynoy, sən heç olmasa bir şirvan ver. Bu o yüzə baxdı, bu yüzə baxdı, əl atdı cibindən 2 dənə mm çıxartdı. 2 mm-də görəndə özümə nasılma, dedim Seyid, qoy qalsın, mən ölüm, qonaq ol. Bu nə isə pulu qoydu cibindən, üzümdən öpdü, dedi, mən ölüm dediyinə görə pulu vermədim. Yoxsa verəcəkdim, mən ölüm demirsən, mən ölümdən keçə bilmirəm. Elə o vaxtı, bax, məni onda infarkt vurmuşdu, qonşu. Birinci dəfə Balensiyaya gəlmişdi, 20 gün qaldı, bax, onda məni infarkt həmin günü vurdu. Nəyəcə, həqiqətən, infarkt məni orada vurdu. Ki, bu qədər ədalətsizdir, bu qədər haqsızdır, onda elə fikirləşdim ki, bu dünya ədalətsiz, haqsız dünyadır. Nəyəcə, buna heç nə deyə bilmədim. Qardaşı görmədim. Qardaşı da oturub, bölümümüzdə demirəm, qonşuq da. İndi, söhbəti siz qəşət tutursunuz, izləyəcələr bilmir də, qardaşı cazı kimi, nəysə. Bu, putqadan çıxan kimi getdim bunun qardaşına gilə eləməyə. Sağ heç. Dedim bəs Seyid, Seyiddilər də nə? Dedim bəs Seyid, sağ qurban olum, adam belə haqsızlıq eləyər. Mən 2 gündür zulümlə ona ayaqqaf dikmişəm, özü də bu müsibətlə. Elə mən ölüm deyən kimi, üzümdən öpdü pulu qoy üzümünə, dedim mən ölümdən keçə bilmirəm, yoxsa sağa pul verəcəkdim. Qardaş dedir, sağa haqq eləyir, mən ölüm vaxtıdır puluna aldana. Qara, çay soyuyum. Maraqlı episodlar olur. Şirniyyatla nəsin, şirniyyatla nəsin. Qar yağdı kişi. Sağ ol, ay. Yəqin ad günü şirniyyatıdır, Allah. Oya başa çatsın ki, hər kəsin ad günü. Özümüzün ad günü də proyektimizin, qonşu, layihəmizin 4 yaşı tamam olub. Elə mi? Elə sən də təbrik edirəm, gözün aydın olsun. Sən də bu proyektdə 4 ildir ki, varsan, əziyyət çəkirsən, sadaqətli, etibarı dostlarımızdan biri də sənsən. Sağ ol. Allah canı sağlıq olsun. Gün o gün olsun. 104 illiyi olsun. Amin. Kanalımıza. Amin. Amin inşallah. Biz ona biz çatan mərik. Nasıl kanal işləyə bilər də. Kimlənsə işləyə bilər. Əlbəttə, yəni gələcək nəsir. Yəni gözəl işdir də. Yəni bu davamlı olsun bu xeyriyyəçi işi. Əlbəttə. Ustan gəl, istəyirsən götür bunları qaqa. Arı meşasılıq eləyir, mən içmirəm. Qonşu, içsən birində iç. Yox, bəs. Qalıb burada arı meşasılıq eləyir. Hava yaxşıdır. Bax, anara deymişəm, mənim bəxtim yoxdur da. Hamının yanında bəxtim var, bir dənə bu ot biçənlərin yanında bəxtim yoxdur. Bax, Nurpaşıya da deymişəm, qar yağdı həmi.
Anada da demişim. Deyirim gəlin bax bizim bu bağı biçin. Allah haqqı. Özdə həmişə 1 manat da olsa, 1 manat da olsa artıq pul verirəm. Mənim işimə gəlmirlər də. Deyirim bəy gəlin biçin. 10 manatlıq işçi 15 manat verdim. Dur paşa deyir ki sabah gələcəm. Qoy zəng edim görüm paşam niyə belə edir. Allahdacam iyi. Mənkündə Allahdacam pul gəlib sağa. Allah'dan da gelir. Bak belə eləyirlər adam yalan danışır qonşu sonra vərdiş edirsən. Yox yalan danışır. İndi bak desəm gəl mənim bağımı biz. Dəyəcək gələcəm. Amma desəm sağ pul gəlibdi. Gəl bağı biz onu da verim. O da deyir gəl. Hə bir də görüm 5 dəqiqə gəldi. Zabil. Zabil deyir Elşəndir. Nömrəyə yaxşı bax. Efendim necəsən? Sağ ol, nə var, nə yox? Vəziyyətin keyfi nəyə falan? Salamat, çorkadan am, sağ ol. Puldan, paradan varındı? Ben, bu dəzəm, elçən, Allah'ın da olsun, bax, ölənlərimizin adaka, Allah sana rəhmət eləsin. Bax, hastalanmışam, özüm zorla gedim, məktəbə gəlləm işte yoktu, pulum param yoktu, çalışıyor, tek çoraya ama Allah'ın da olsun, Allah'ın o okuduğu Kur'an'a çoraya pulum yok. Sen Kur'an. Vallahi. Bu denen ki bir arda yaşıysan, ne ter abdeleşeceğin arda kaldı, ne ter oldu Kur'an'ın dokunu ile eledi. Hop şu vəziyyət uruç çaktı. Ha vallahi. Bak böyle ne oluyor sıfır. Böyle benim denen ki gelmem benim bir bak çok. Tamam bir de kafana ben sana bir çay kat koymam benim kendim var yok. Baydı lan. Tamam. Bir koçuluk. Aparat da işlemiyor. Aparat işleri özüm işleyemmirəm. Özüm biraz nasırlamışım yine. Zoruna gitmeye tabi geldim. Koy sağ Nuru. Ayrı şeye gücüm satmıyor. Ha. Kendin sayın da yoktu. Yok hiç ne pulum var. Pulum olsa aynı oynalarım. Hiç oraya merak alma pulum zaten yoktu. Yine bir tek koçuluktu valla. Koy indi sağ et getireceğim. Heyvan erkek başı ayağı yatsam yoldaşın haçdan zadan pişirə bilər? Valla pişirə bilmir o, əlindən gəlmir. Elə? Ət, ət gətirim də onda. Ət pişirər, elə belə ciyar miyar olsa pişirər, nəmli mət pişirər. Amma onu pişirə bilmir valla. Onda qoysa bir qəşə heyvan ciyar gətirəcəm. Ciyar, qəşətlə ciyar deyib, böyük elə bilsən dana ciyardır. 4 kilo bəlkə də üstündə əti var. Bir de kendin çayın yoktu. Yok hep pul versen ölüm alarım. Onu alarım bir de çöreği almarım ama yokum demektir. Yaxşı Nur Paşa koy baxarıq. Ama ciyarı indi götürürüm getirirəm verirəm. Ha ne olur o. Evde, evdesin yoksa? Ha evdeyim he. He koy ciyar getirirəm verirəm. Rusla bir tane paket getir onu sal paketi. Koç onu. Onu iki şeyle aparaq verək. Dur başıya. Kendin çayın yoktu. Onu alacağım. Ben o bu terimde ne bileyim. Ne var ya? Rahat olma güzeller. Allah büyüktür. Sağ ol. Allah senden razı olsun. Sağ ol efendim. Sağ ol efendim. Sağalanda madene bizim bağı pişersen. Mənim gözüm sen. Sen canım sağalan kimi denem bağımızı bir şey. Başka başka. Oldu başın güller üstü. Oldu sağ ol adamım. Sağ ol. Yüreğim ağrıdı ya. Bakın materyalle git onu verip gelebilirim kıza özüm. Vururum da. Ha gidiyorsun. Ama bu şartla hiç tara vurmuyor. Yok o niye vururum şimdi? Tormuz adı yok değil mi? Niye lan? Benim bizim tormuzum var. Hocam sen tamam. Ayağımı direyeceğim geri. Ayağın kutsunuz adını basıp kırarsan. Bu bacanaklarda talih yoktu, elmeddin. Evet, kanlı memnunlar. Konsept diyor. O danışıram ya onunla tez tez. Evet. O gün danışıram diye kayamışın eferdi. İzleyicim diye. İzli fanatımızdan ha. Evet. Deyir ki, onu, yoldaşın adı ne dayallah? Hayal edin yoksa neydi?
Neyse. Bir de Nurpaşa'nın yemeği en savab iş oldu. Allah sen de canım sağ olasın. Elo. Yeh vurmak elo onu. Kısmeti görsen senin Kur'an'ın. Ha, Allah'a kurban olma. En büyük savab iş. Açık onu sen de onu. Onu bir tane torbaya koydu aç. Ne olur? Bunun gerekli fesiyet saldı. Hadi onu şu var demedim. Çadır ne? Burası bir tane Zarabat materyaline girmeye geldim daha ki. Özünde materyal cehennemi, özünde ne söylemiyorsun siz? Geçen hayvanın biri hazırdı, bu Kasım obisinin de. He komşu, bunu onsuz da ikisi de bir yere gelir. Öyle mi? Bir yere gelir. Bir yere gelirse bunu asıl orada obisinin kesin. Kurusun ki. Ona şimdi sen gelersin. He kadası. Böyle kamerayla girdim geldim. Efendim salam, ne desin? Ne var? Salam. Karagünlü efendimiz. Yürü müsün dersin? He oradan buraya geldim. Selamun aleyküm. Ne var ne yok? Sağ ol. Sağ ol baba. He bu Nurpaşa doktor dersen özüne hekim lazım olacak. Ne dersen vaziyet sağ. Şefin ehvalın. Beli. Nurpaşa hayyama resip yazdı. Bir defa da hayyam sahnesi yazdı. Ha 100% eledi. Allah senden razı olsun. Kafasından bizi dayan sağlıklı. Ben, sağ ol beyefendim. Allah sağ değmez. Nuru, Allah sağ ömür versin kardeş. Sağ ol kardeşim. Allah bu kasıpçılığın yüzünü kara eylesin. Amin. Atam, bak bunları götür. Erzah. Beşe. Hay canım. 1000 rubl makbul ver. 5 fadine vese, 5 mayane vesinden. Baş üstte. Baş üstte. Baş. Başıma. Sağ ol, Allah evazım versin. He, bak ol, bu kardeşim. Erzağı çöreği de Nuru, özüm almışam öz kulumla. Sağ ol. Yani hiçbir kardeşin aidiyeti yoktu. 31 manat da halal hoşun olsun. Sağ ol. Bu da malın, heyvanın ciyarıdır. Ağ ciyarından qara ciyar. Ürəkli zadı götür onu. Ürəkli zadı içindədir. He. Onu batıvayan maçın. Ebi o, özüm təmizləyəcəm. Deməli, heyvanda Ağdam rayonu Mərzili kəndindən bir xeyriyyəçi kardeşimizin tərəfindən kəsilib, bacısı oğlu dünyaya gəlibdir. Allah qəbul eləsin, ona da can sağlığı, uzun ömür versin. Çox sağ ol. Hala, bu görüm. Nurpaşa, sənə Quran haqqı kismətin var imiş ki? Ya, bəli. Bax, vəfa dilinə söhbət edirik gəlirdim, gördüm. Sağ olsun. Dedim, düşürəm çəkilişə, ad boy verim, dedə verməyin də nə? Bir de deməli, kismətində var imiş ki, Nurpaşaya. Ha, bax, bu da Nurpaşanın 1000 rublu. Sağ ol. Allah vəzim versin. Allah sağa dəyməsin. Sağ ol. Sağ ol, sağ ol. Nurpaşanın da Allahı vardı ona. Bəli. Bunun özü bir həyat imiş. Bəli, əlbəttə. Sən də çörəyə götür əfəndim. Nurpaşa bizim köhnə dostumuzdur. Sağ ol. Allah sizdən razı olsun. Hə, Nuru. Allah afar ananın sizi kimi halalın olsun. Sağ ol, Allah sizden razı olsun, size can sağlığınızı. Sağ ol, gel bizim bağı biç, xayiş edilir. Mənim gözüm sizden. Bağı da pis, 15 manatda bağı biçen de vereceğim. Başta, problem değil. Oldu. Bu vermezsen ne olası diyeceğim. Yok yok, bir heyle şey olmadı. Gözleyeceğim. Bağımı da biçeceğim. Pulunu da vereceğim, bilsen ki her defa pulunu veririm. Ben pul iş görmürüm. Sağ ol. Öpürüm sen efendim, halal hoşun olsun. Sağ ol. Allah size değme. Sağ ol, mənim efendim. Sağ ol, Allah sizden razı olsun. Qaryadınçıya salam deyə. Sağ ol, sağ ol. Salam mələk. Aleyküm salam. Nətərcə qaryadınçı, yaxsan mı? Sağ ol, sağ ol. Çox sağ ol. Allah keyfini kök eləsin həməşə. Sağ ol, sən nə qədər. Allah sağ da dəyməsin. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Allah əlinin qolunu var eləsin, qaryadınçı. Sağ ol, sağ ol. Salam mələk. Salam, salam. Çox sağ ol, çox sağ ol. Allah, Allah həməşə keyfinizi kök eləsin. Allah sizi xatadan, baladan uzaq eləsin. Bu şeydə oblar. Sağ ol. Bak,
Çok eziyetim var senin. Allah sağlığını sağ eylesin. Hoşdur. Sizi kimi oğlanların yolunda Allah'a and olsun bunu ben söz gerçi demirəm ha. Ürəyimdən gəlmirsəm Allah mənə gəlmə olsun. Sizi kimi oğlanların, sizi kimi qardaşların yolunda hər gün mən əziyyət çəkməyə hazıram həmişə. Allah sağ ol. Qardaşlar da sənin xətrini çox istəyir. Bilirəm. Elə sağ ol. Xətrimi çox istəməsən heç mənim istəyən ya sənin ya mənim sənin nə işin var? Onu sən mənə demərsən, o salam vermərsən. Bəli, düzdür. Çox sağ ol. Allah sağını sağ eləsin. Sağ ol. Mən heç nəyim yoxsa da insanları qəşəng tanıyıram. Davranışın, insanın psixologiyasını qəşəng bilirəm. Allah sağ eləsin. Sağ ol. İnsanın varlığı onun varı pulu deyil, onun tərbiyəsi, mərhəməti qanacağı. Bilirəm. Çox sağ ol. Onu sən ki bilirsən, mənə onu o 5 dəqiqəlikdə vaxtını ayır deyirsən, mən bilirəm, sənin ürəyini mən uca bildim. Allah sağ ol. Qaryadı kişi sədaqətli dostumuzdur. Bu da Mamun qohumudur da, Akif. Akif nədir? Fuad. O da Bərdədən nə qədər qabağınızda uzun adam, hündür çıxsa bilin ki, Mavgüllü halanın qohumlarıdır. Amma heç birindən bir xeyir görməmişik də, xeyir görmürük. Yəsən abi düzəldir, toru. Əlimizdə gələr eləyirik, toru düzəldir. Hələ ki bir dənə Akifdən xeyir görmüşük, qalanların heç birindən xeyir görmürük. Yavaş, Akif ündü tarih, sən indi də xeyir görmürsən. Mamam da deyir ki, yadlara köməyirsə mənim qohumlarım qalır. Sənin qohumların maşallah, hamısı Amerika basketbolçularına oxşuyur. Güllü xalanın qohumlarının işin yox da heçə. Hə, bax, ən zəyibi bir dənə, ən zəyibi budur. Yəni, boydan zəyibi budur mamam. Hələ zəyibi budur, göründə şeyinə fərqə. Laçın suyu içdə, bunlar hamısı laçınlıdırlar. Biri Laçınlıdır, biri Kəlbəcəridir, biri Ağdamlıdır, biri də Qarabağlıdır. Hə. Burası motorumuzu kesir dənə. Sənə su gedir. Hə, Vəfa, sən zənə bu heyvanlara bax gör, nətər heyvanlar kəsirik? Əla, maşallah. Akif, kişinin oğlu qəşə heyvanlar saxlayır da. Allah qəbul eləsin. Amin inşallah. Ət qalxdı eləmi orada? Ət 14 manatdır. Akif, qoyun əti neçədir? 14 manatdır qoyun əti. Hələ qoyun əti, hələ quz əti neçədir? Quz əti 16 manatdır. Bu Akifin bir dənə vəfa, bir yaxşı xəsiyyəti var. Elə bir yaxşı xəsiyyəti var. Heyvanı gətirir. Məsələn, deyək ki, bir 300 manatlıq heyvandır da. 300 manatlıq heyvandır, deyək ki, bir 30 kiloluq heyvandır. Bax, özünü qaldır çırp yerə, nə qədər eləsən 280 manat götürməz. Deyər, ayıbdır, Quran haqqı. Yəni, deyər, ona 300-dən bir qəhvi aşağı mümkün deyər, götürmərəm. Akifi bir gün, xəyamı bir gün sən neynəyəcəm? Məndə bir balaca stol var, ayaqqaf tikəndə cətdimişəm, altında da 4 dənə təkəri var, kreslo təkəri. Bir gün Akifə bir 10 manat verəcəm, xəyamı da həmən o mataqonun portuna qoyacam, arxasında açdıracam. O, deyəcəm Akif, xəyamı apar bir dənə bir yaxşı bir yerdə gəzdir. Riski tormuz verəndə, axı təkərdə ara kreslo. O Şahbanın kükünü oyunda. Hə, yıxılsın. Yıxılsın, ölsün, ondan sonra da qaldın. Qalsın var belində, toru. Qalsın Akifin belində. Onda bir səbir. Ya Allah, bu da səbir. Sağlam ol. Sağ ol, qadan alaram. Qonşu, Nurpaşıya halal xoş olsun. Amin. 31 manatlıq ərzaq, 25 manatlıq, bax, vəfa ilə Fuad.
Elə bil bu günlərim ən gözəl iş gördük. Allah köməyində dursun yaşan. Onu sən elə bilçin. Onu Allah təala elədi, ona zəh vurdu, o dedi heç nə yoxdur evdə. Allah Allah olsun. Onu Allah təala elədi ki, sən onu apardın. Təmin elədin. Fuad, burada sənin adını ağac əkmişəm. Sizin adınıza burada ağac əkmişəm ağac. Mənkin də əkmişdir. Biri də yani sənin adına idi. Bax bu bilirəm ki Fuadın adınadır amma bilmirəm Bərdəli Fuad yoxsa Yevlaqlı Fuad. Bərdəli olar, mənim adıma yox. Onda hələ Bərdəli Fuadın adınadır. Eşitməmişəm mən çəkilişlərdə. Vəfa sənin adına nətər? Əkmişdir. Eləmi? Bax bu əri, bu əri o vaxtı xəyyamın adını əymişdim. Görsən elə özü kimi də quruyubdur. Vəfa, bu bağı salan günü, bunu bir günə saldım da bir günə də. Sonra yadıma salarsan çəkilişdən sonra söhbət edirəm. Bir episod oldu burada, bir konsert oldu. Burası çəkilişdə demək olmur. Bir ağaçların hamısının quyusunu qazmışam, 100 dənədir, 120 dənədir quyudur. Bir nəfər gəldi, dedi Allah heç xeyir verməsin. Xoş səni. Alın rüzgar. Ölənlərimin yoru haqqı. Ağaçları özdə nə tərəkmiş, kəndirlə tutmuşam, neçə saat. Dedi Allah heç xeyir verməsin. Nəysə, başım xarab oldu, nəysə, uzun söhbətdir. Səkilişsiz eləyərik. Fəsillərin içinin ən gözəli də payız fəsili. Ən gözəli, hə. Özdə payızın meyvələri daha gözəl olur. Heyvadır, nardır, qozdur. Nə bilim, xurmadır. Fırdıqdır, hə, xurma, fırdıq. Yarpaqlarını tök. Gəlmir, mən qış sonra. Aydın olan kişi. Bu yarpaqlarını tök. Hı? Maskıranın qışı pisdir, yay yaxşıdır. Buranın qışı pisdir. Oranda yay pisdir, qışı gitmətdir. Yarpaqların tökülməyən gözləyirəm ki, bir dəfəni təmizləyək bağı. Heç nə, yarpaq o yamaq yerirli, o ağırlıq. Bilirəm, heç bunu çox adam deyir yandırma. Hə. Bax, Nurpaşıya demişəm ki, gələ. Ot biçəndən, onu birini alacağım, bu illərim özüm alacağım. Yazda özüm alacağım. Batadır, oldu Azərbaycan. Hı? Batadır. 130-140 manatdır, prostu özüm almana görə demirəm. Onu bir yeri sınanda hövsələm çatmayacaq onu düzətməyə. Usta çağırıcı atırıcı etən, hə? Elə usta çağırmanın dərdindən də nə, çox incə şeydir. Zarabatın maşallah, xurmaya baxı. Bax, alıcısı yox deyə, qalılı ağaçda məhv olur. Camaat bunu Rusiyada birini, bəlkə də bir manata alıq yeri, dənəsin bir manata. Belə baxı. Hə, hə, şişburun heç, ucuzdur. Hə, yə, yeşi 1000 rubuldur. Bizələ, yeşikdə də 20 dənə olur da, 25-30 dənə. 20-25 dənə də hə belə gəlir. 10 kilodan az qollu. Heylə gəlir də, dənəsi 1 manata gəlir. Mən bilirəm ki, təxminən heylə gəlir. Tam ki, bir azdan alacaq 100 manatlı olsun. Yeni gəl. Hə, hə, hə. Ən uzun şeydir. Həm pullu şeydir, həm biznesin şeydir. Mənə pullu şeydir. Amma... Narı bir də bir yeşil, 1500 manatlı burada. Hə, çox gözəl. 13 yol içində 1500 manat. Qoş, heyvanları bildinizdə qadanalım. Hə. Bir qınmadı sizdə sana. Sən onu bir yerə gedəcək. Hey, heç nə. Bir yerə gedəcək. O kimi çəyə olacaq. O kişi, qoş, bir, o, belə deyək də. Sən o kişi deyəmə, hə? Deyirəm də, o kişi deyirəm. Nağdır, bir dənə pay, şeyə götürərdik. Namiklə. Hə, fa. Namiklə. Hə, hə. Onlara bir pay götürərsən. Gəl bir iləyət də. Həpsi o. 30 yeri hazırlar. Sən nə tərdirsən? 30 pay hazırlar. 15-in bir əmin adından, 15-in bir əmin adından. Hə, 30 dənə pay hazırlar. 30 dənə pay. O kişi 30 dənə olsun, o kişi. Oldu.
Her heyvanı 15 yeri hazırlayın. O namiklidir zaten. Hə, elə cəmisi 30. 21 dənə təsərrüfat işçiləridir. Hə. 9 nəfər də tapacaq. Birinin adı Namiq də gedəyəm də axşam üstü gedib onlara cəvə alacağım. Elə nağdı oradan verək Namiqdilə. 30 dənə yer hazırda qonşu. Birini özün götürəsən, birini Akif qardaşa verərsən. Yaxşı. Nənəm də verdi, nə olur? Can. Hay can. Salam efendim, salam, nə tərsiz? Havanda yox, yaxşam var. Yaxşam, sağ ol, siz nə tərsiz? Fuadəm nə tərdi? Yaxşı olasam. Yaxşı olasam. Ruslan bir dənə oğlu, bir dənə. Sağ ol, Allah razı olsun. Bu Xəyyamın şəxsi, Vəfa, şəxsi vəkilidir. Hələ bir hə. Doğruyur da, hə? Hmm. Bir dənə oğlu, Ruslan. Sağ ol, Allah razı olsun. İndi sizə bir şəkil atacağım. Ruslan da mənim şəkilimdir. Ruslanın 5 yaşı... Baxmısan statusda? Hə, baxdım ya. 5 yaşından bir yerdə idi, həmisi. Bəli, əzizlər, artıq gördüyünüz kimi birinci heyvanımızın ətləri hazırdır. 15 hissəyə paylaşdıq. İnşallah o birisində 11 hissəyə paylaşacağım. Cəmi 26 hissəyə heyvanımızın ətlərini ayıracağım inşallah. Allah qəbul etsin inşallah. Bəli, əzizlər, artıq gördüyünüz kimi ikinci heyvanımızın ətlərini paylaşmaya başlamışıq. 11 paylaşacağım inşallah. Dəyər dostlar, əziz qardaşlar, bir çəkilişi yekunlaşdırırıq ki, saat 14:00-a qədər videomuzu efirə verək. Deməli, hesabımıza elə təxminən yarım saat ərzində 250 manat vəsait gəldi. Onun 200 manatını Elvin balamız yolladı. Axşam çəkilişdə Şahlar əminin sələmini bağlanması üçün 50 manatı isə Astara sakini Dilarə bacımız yolladı. Emin qardaşın gələn ay müalicəsi üçün. Allah hər ikisinin canını sağ, ömrün uzun eləsin. Deməli, kəsilən heyvanımızdan bir pay dəyərli izlədilər. Qonşumuza, cıbı balamızla verdiyi bir pay güllü anamıza veririk, verəcəyik. Yəni bunlar çəkilişdə olmayacaq. Çünki çəkiliş, bax bu heyvanın ətinin, heyvanların, qurbanımızın paylanması təxminən 4-5 saatdan sonra həyata keçəcək. Çünki axşam təsərrüfatçıların işdən çıxan vaxtı biz gedib onları çəkəcəyik. Allah hər iki qurbanımızı qəbul eləsin. İnşallah qaryağdı kişi, Akif qardaş, Allah canınızı sağ, ömrünüzü uzun eləsin. Allah qəbul eləsin. Minnətdaram sənə. Deməli, qaryağdan bir, Urunqoydan kəsilən heyvanın, kəsdirən şəx Urunqoydan. Sənə də pul göndərdi inşallah. Rusiyadan. Urunqoydan. Yəni birinci, ikinci heyvan xırda yoxdur. Xırda xırda verəcəm. Allah hər iki qurbanımızı qəbul eləsin. İnşallah. 10 manat da yəni pul göndərilir. Sağ olsun. O qardaşın Allah canını sağ eləsin. Onu göndərməsə də mən bu işi Allah canını sağ. Allah onun ürəyincə versin. Təşəkkür sağ olsun. Edin. O ki belə hər şeyi qiymətləndiririz. Allah onun ömrünü uzun eləsin. Amin inşallah. Dostlar, siz də hamısı ilə bir yerdə izləyəcəksiniz. Təşəkkür edirəm. Siz də bax bu çəkilişlərimizi qaryağda mı demiş, qiymətləndirin. Yəni sizin qiymətiniz işinizi tək elə oturub baxmaqdan keçmir. Xahiş edirəm ki like verin, bəyənmə edin. Bax bu gün, bax bu günlərim 30 ailəyə 30 dənə evdə bu gün qazan qaynayacaq. Hər bir evdə 5 nəfər oturub o bişmişdən yeyəndə bu eləyir nə qədər ayrılsın? 30-u vur 50-yə. 150 insan. 150 insanı bugün öz də o insanlar ki, onların həqiqətən ehtiyacı olan insanlar. Bax, təsərrüfatda gedib şaxtada, soyuqda axşama qədər bax, dırnaqları ilə torpaq eşib nədir nədir axşam 6 manat, 7 manat. Bax, ətin, yarım kilo ətin pulu yenə də eləmir. Amma bugün onların evinə 2 kiloydan artıq, bəlkə də 2 kiloda, yəni bu təqribi deyirəm, ət gedir. Bax, ona görə bəyənmək lazımdır. Ona görə
paylaşmaq lazımdır ki, bu kimi çəkilişlər daha çox ictimaiyyətin qarşısına çıxsın ki, daha çox insanların bəhərlənsin bu işlərdən. Yəni biz özümüzə görə demirik, valla. Bizimkin Allah yetirirdi, şükür Allah. Harada olsa, nə işlə olsa, nə yollan olsa, Allah bizə çatdırır bu ruzini. Amma qoy daha ehtiyacı olan insanlar, daha çox insanlara yardım edək. Bunun üçün də videolarımızı baxarkən bəyənin. Dostlar, valla incimeyin. Bax bu sözümdən incimeyin, sizə qurban olaram. Çoxumuz bəlkə də qısqanclıq edilir. Bəlkə də... Nə bilim, niyə bəyənmə? 10 min video baxış baxılıb, 12 min baxış baxılan video 2 min bəyənmə bəyənir. Deməli, bunun 10 mini bəyənmir. Xahiş edirəm, hər kəs bəyənsin, qurban olun.